Nicat doktor, hal-hazırda siz əl cərrahiyyəsini yekunlaşdırmaq üzrəsiz. Gözlənilən nəticə nədən ibarətdir? Hansı əməliyyatda hansı texnikadan istifadə elədiniz və gözlədiyiniz nəticə nədən ibarətdir? Texnika deyəndə, yəni bilirsiniz, hər bir anatomik strukturun öz dikilmə metodu var. Özəl bir texnikası yoxdur. Bu texnika cərrahın barmaqlarıdır, yəni çalışır. Biraz daha yaxşı eləməyə çalışırsan. Təbiətin qurduğu şeyi daha yaxşı düzəltməyə çalışırsan, onu oxşatmağa çalışırsan. Gipsə qoyacaq, bir ay gipsdə qalacaq, ondan sonra reabilitasiya olacaq. Düşünürük ki, nəticə gəncdir, yaxşı olmalıdır. Yəni. Və xüsusilə şüşə kəsidir, düz bir kəsidir bu. Əlin funksionallığı, əvvəlki kimi işləkliyi ilə bağlı proqnozlarınız nədən ibarətdir? Mən çox proqnoz verməyi sevmirəm, amma mənə elə gəlir ki, bunun nəticəsi yaxşı olacaq. Mən elə fikirləşirəm. Bunun, bu tipli əllərin, düz kəsil əllərin proqnozu yaxşı olur. Pis proqnozlar daha çox kraş yaralanması deyilən o əzilmi tipli yaralanır. Diliklənmiş yaralanmalı. Onlar da olur. Belə bu şüşə kəsisi adətən yaxşı olur. Bir də bu təbabətdir. Bəlli proqnoz vermək olmur. Təbabətdə bir də bilirsiniz də, məhəbbətdə proqnoz məsələsi çox dərindir. Yəni, proqnozlar hər zaman üst-üstə düşmür. Ona görə zaman lazımdır. Zaman, ən yaxşı proqnozun cavabını verən zamandır. Tezirin, bir sürü rəq var. Gək, betədən gək. Üzülətləri gələyəm.